ikinci faktör. Bu üçüncü faktör da hele bir biz düşünen o çay ne kadar net temiz qara çaydır mı? Düz, o Usam onu daha düzgün diyer bize. Qara çay bir neçə dəfə istifadə olunmuş çaydır, elə mi? Və yaxud da xüsusi... Fermentasiya olmuş çaylardır da, yəni... Amma bu bütün şirkətlərə də aid deyil. Təbii ki, dünyada həddən artıq çox bahalı çay, brand marka çayları təqdim edən şirkətlər də var. Amma ki, yəni günümüzdə çox az-az rast gəlir. Biz çay alarkən belə onu çox ciddi şəkildə onu belə seçərkən ehtiyatlı olmalıyıq. Çünki təbii ki, fermentasiya olunmuş çaylardır və yaxud qara çay adında təqdim olunub da orada ümumiyyətlə çay deyil, rənglər qatılmış bir çay da ola bilər. Məhz bu baxımdan çayın, amma tamamən ziyanlı tərəflərini danışdımsa, bir-iki müsbət tərəfi də var, bunu da söyləyim. Qara çayın sadəcə tonuslandırıcı effekti daha güclü olduğu üçün biz bunu gün ərzində, günün birinci yarısında 1-2 stakan həcmində içməmizdə bir fayda olar. Çünki nədən? Sinir hüceyrələrimiz bu şəkildə tonuslanır. Əgər çay, qara çay həddən artıq üstünlük verən insanlar, əgər gün ərzində 7-8 stakan həcmində çay içirdilərsə, onlar birdən-birə sıfıra indirmələrində bir çətinlik yaşaya bilərlər. Məhz bu baxımdan da həmin insanlar 1-2 dəfəyə qədər azaltmalıdırlar qara çaya. Amma o insanlar, ümumiyyətlə, qara çaydan bir ağız reseptorlarına görə bir dada alınır, ümumiyyətlə, çox sevmirlər. Amma variant olaraq hansı çayı içim deyə belə bir seçim qarşısında qalarlarsa, təbii ki, onlar bitki çayına və yaşıl çay üstünü vermələrində daha çox faydalar. Nə xeyri var yaşıl çayın bizə? Yaşıl çay qara çaya nisbətən daha az işlənmiş, daha az işlənilir, işlənmə prosesindən daha az keçmişdir bir. Məhz bu baxımdan da vitamin C-nin 4 dəfə qara çay nisbətən daha çox tərkibində saxlayıb ki, biz də gün ərzində bol-bol vitamin C-ni qəbul eləməliyik və vitamin C-ni daha çox qəbul edərkən daha çox da maya almalıyıqsa, təbii ki, yaşıl çayda bu iki funksiya ikisi bir arada idarə olunur, ikisi birində deyək sanki, həm mayədir və eyni zamanda vitamin C ilə zəngin mayədir. Məhz bu baxımdan bir də ki, insanın daxili bir termoregulasiya sistemi var da. Məhz bu baxımdan da bəzən nöfsümündən asılı olaraq insanlar həddən artıq soyuqdur. Soyuq su içmək adətləri çətindir, belə bir problemlə rastlaşılarsa, bunlar isti nəsə içmək istəyirlərsə, məhz buna görə bitki çayı şəklində və yaxud yaşıl çayı özü də bitkidir, sonunda qara çayı da bitkidir, amma bitki çayı dediyim kateqoriya tamamilə, yəni, bir çox bitkilərin qatışdırılmış çaylarından gedir söhbətdə, yəni şəfa verici bitki çayından gedir, bunlar nəzərdə tuturam. Yəni ona görə də 90 dərəcə, 80 dərəcə temperaturda içilməsində fayda vardır məhz bu çayların ki, daxil termoregulasiya uyğun, tamamən də soyuq deyil, bu baxımdan qəbul edə bilərlər məhz bu şəkildə. Amma qara çayın yorğunluğu aradan götürmək və kafeinləşdirmək belə deyək. Məhz ona görə dedim, tonuslandırıcı effekt məhz bu yedi. Məsələn, biz axşam evə gedəndə adətən belədir, nənədən babadan da belə görmüşük ki, axşamla bir stəkan çay içərlər ki, yorğunluqları işdən gəliblərsə, yorğunluq çıxsın. Nəyə görə söyləyirəm? Günün birinci yarısı. Günün birinci yarısı daha çox biz tonuslandırılmalı olmalıyıq, əhvaruyəmiz ki, gün ərzində enerji əmələ gəlsin, aktiv iş fəaliyyətində olaq və kafein. Kafeinin alınmasının günün birinci yarısında faydası vardır. Digər şəkildə, amma günün sonu bitim, yorğunluğumuzu bitki çayları da çıxardır. Çox güzəl melisa çayları var. İstəyirsiniz, mən bitkilərin adını çəkin, nanə çayı var. Amma paket yaşıl çaylardan söhbət getmir. Bəli, tamamilə. Çünki, bəli, müəyyən, qoyun buradan səslənəyin. Çünki çox mən gündəlik patentlərlə rastlaşdığım iş birliyindən əldə elədiyim çox böyük belə məlumat var ki, hər kəs hansısa şəkildə müəyyən paket çaylarını istəyir. Form nələrsə, nələrsə, ümumiyyətlə, qatqılarla bunlar kəsinliklə səhvdi. Nədən? Çünki əgər bir çayın üstündə vurgulanırsa ki, bu, nə bilim, hansısa arıqladacaq və yaxud nə edəcəksə, ümumiyyətlə, bitki çayları konkret bir xəstəliyin müalicəsində birbaşa olaraq rol oynaya bilməz. Sadəcə müəyyən mənada bizim çox gözəl dediniz, əhval ruhiyyəmizi yaxşılaşdıra bilər, sakitləşdirici effekt verə bilər, müəyyən diuretik effekt, yəni bağırsaqlardan toksinlərin atılmasına xidmət edə bilər, yüngül mənada. Amma orada ki, çox şişirilmiş bir sözlər yazılıbsa, bilin ki, orada kəsinlikə qatqılardan söhbət edir ki, bu da organizmə ziyandır. Ətirlər xüsusilə vurulur o bitkilərə, bəli, onlardan, o tipdə olan çaylardan ümumiyyətlə uzaq durur. Və bir tamaşaçımızın sualı var. Və glutamat natri, çox üzr istəyirəm, biz keçən verilişlərimizin birində süni qidalara toxunmuşduq. Baxın, süni qidalar
mövzusunda danışarken biz glutamat natriya toxunmuşduq. Yəni bu glutamin turşunun natri duzudur ki, bu çox süni bir formadır, yəni kimyəvi bir maddədir ki, bunu qidalara vurmaqdan əlavə, eyni zamanda çaylara vururlar, kofilərə vururlar və o paket şəklində, sanki bitki çayı adı altında buraxılan, daha çox onlara vurulur. Çünki, çox gözəl dedin, aromatizadır, bir dad verəcək. Glutamat natri nədir? Dad reseptorlarını aktivləşdirən bir maddədir ki, bir dad verəcək. İnsanlar bundan asılı şəkildə qalsın, yenidən davamlı olaraq o çaydan alsın. Amma adət ənənələrimizə görə dedə-babalardan qalmış, təbiətdən əldə olunmuş çoban yastığı çayı vardır, burnu dəmləməsi vardır. Yəni, bunun heç bir paketləşməyə ehtiyacı yoxdur. Təbii şəkildə, açılı şəkildə alınılıb, qurudulub, dərlib, qurudulub, istifadəsi daha çox məqsədə olunur. Bir tamaşaçımız var, sualı var. Deyir, bir 71 boyum var, 52 kilogram çəkim var. Gün ərzində daha çox çay içirəm. Su içəndə deyir, başım ağrıyır və çox arıqdır, təbii ki, çəkisindən də bir boyuna bildir. Diftil çəkiyə haradasa, diftil çəkiyə uğun gedir. Arıqlığımın səbəbi ola bilərmi? Arıqlığının səbəbi tək onda axtarmasın, xanım. Çünki arıqlıq problemi daha ciddi problemdir, nəinki köklü problemi. Sadəcə daha çox çay içir, bir drenaj funksiyası yerində deyil. Yəni, orqanizm bir şəkildə normal maddəni alıb, qeyri normal maddəni orqanizmin çıxarması lazımdır. Bu funksiyada yəqin natamamlıq var, amma dedi ki, su içirəm, özünü narahat hissedirəm. Təbii ki, diftil çəkidə olan insanlar, çünki su orqanizmdən içiləndə qovur axı, su çayın nisbətində daha çox diuretik effekti var, yəni qovucu effekti var. Daha təmizləyici effekti var. Bu zaman yəni ki, təzyiqi aşağı düşür həmin xanımın. Məhz bu baxımda təzyiq aşağı düşdüyücə baş nahiyyəsindən ağrılar verə bilir ki, ondan narahat ol, həmin funksiyanı tamamlamaq istəyir çay içərək kafeini almaqla. Mən səslənərdim xanıma ki, birdən-birə düzdür, o suyu biz dediyimiz dozda birdən-birə özünü öyrəşdirməsində bir çətinlik olacaq. Qidasına fikir versin, çayı içirsə evi yox, 2 stakan həcmində günün birinci yarısı içsin. Çox gözəl, doğal tərəvəzli şorbalar, meyvələrə üstünlük versin ki, mineral və mikroelementləri normal təbii şəkildə normal qidalardan alsın. Yavaş-yavaş və əgər ciddi problemlər varsa da bir özünü yoxlasın, çəkab etkisin. Və belə bir bizdə adət var da, biz çay içəndə mütləq yanında konfet olmalıdır, şirniyyat olmalıdır. Bax, bunlardan uzaq durun, şokolad qəti surətdə çayla, suyla içilməz. Şokoladı yiyəcəksin sizə qara şəkildə. Çünki effekti olmur, orqanizmə heç bir effekti olmur. Şokoladı normal yiyərlər. Səma xanım, bəzən insanlarımız çayı niyə sevirlər? Mən bunu deyim sizə. Çayı, məhz o şirniyyatları yesinlər deyilər. Axı, suyla həmin şirniyyat bəzən çox dadlı gəlmir, onu qəbul eləmirlər. Amma içmək lazımdır. Mayeni su şəklində içmək lazımdır. Yanında bir şey oldu, olmadı. Hətta bitki çayını belə soğuk şəkildə içirlər. İçilsə, yaşıl çay soğuk şəkildə içilsə fayda var. Amma bu dəfələrlə danışmışıq. Konfetlər, marmeladlar, şirniyyatlar, rafinə olunmuş karbohidratlardır. Bunu orqanizmə heç bir xeyri yoxdur. Şirniyyata ehtiyacınız varsa bunun təbii formaları var. Təbii formada alın və üzərindən çaylarınızı için məhz bitki çay şəkildə. Qurudulmuş meyvələrdən istifadə edə bilərsiniz və yaxud da bizim xurma kimi gözəl bir neymətimiz var, o xurmadan bol mən bayaq söylədim, 3 favorit qidam varsa artıq tapma canlı gedir bu canlı tapma, birinci su idi söylədim, ikinci xurma idi, üçüncü nə zeytun və hər üçünün adı Qurani Kərimimizdə həqiqətən çox xeyirli bir şeylərdir, atlar çəkilir. Çox az vaxtımız qaldı, mənim sualım qaldı. Günəş ışığı düşmüş qoy, heç olmasa mən qısaca deyim, günəş ışığı dəymiş o satılan sular ki var, onların hamısını götürün. Polietilin qablarda, bəli, ümumiyyətlə polietilin qablarda satılan sular. Yəni plastik qablarda. Plastik qablarda gedir, sulardan gedir söhbət. Bunların da 8 saatdan çox qalarsa, təsəffür edin, zəhərli, toksiki maddələr verir orqanizmə. Çünki onlar özü formulası var, yəni polietilinlərin kimyəvi reaksiyonu əldə olmuş bir formulası var və bu onların bir-birlə təmasında toksiki maddələr ötürə bilir ki, daha çox şüşə qablarda qalmış. Və şüşə qabda suyun ağzını açdıq, neçə saat sonra içilməlidir? Fərqi var mı? Ümumiyyətlə, ilk sutqa ərzində açıq qalıbsa, birinci sutqa ərzində içilməlidir. Plastik kütlələ qablarda da olur. Plastik kütlə demək 8 saatdan çox qalmasa, yəni sutqanın 3-də 1-dir. Hələ bir onu da biz günlərdən, aylar, illərdən baxırıq üzərində sorğu var. Təşəkkür edirəm Leyla xanım. Dərmin atalımı bildirirəm. Geyimə görə X-Red mağazasına dərmin atalımı bildirirəm. Ünvan Neftçilər Prostansiyasının yaxınlığında Qara-Qara prospekt 65. Və təşəkkür edirəm bizim tarla məhsullarına, Supersun yağlarına, bizim süfrəni, bizim süfrə mayonezlərinə, möcüzə yağlarına, Azərduza, Evroluxa və Woodbaker-ə hər birinə dərmin atarımı bildirəm. Dərin təşəkkürümü bildirəm Leyla xanıma və ustamıza. Ustam, bu nədir? Ses, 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 ses. Nədir?
bol bol göyərçi üzərində qızarmış ət, o basdırma olunmuş ətdə, hə? Bəli, bəli, bəli. Aha, sonra nə var? Baxın görün, bax. Əti biz öncə qızartdıq. Onun içərisini söylədik, aha. Əti öncə qızartdıq. Ondan sonra sobada bişirdik. İçərisinin o zülalını, suyunu saxlamaq üçün. Və salam, bu da bizim sonuncu salatımız hazırdır. Və insanlara mən yenidən demək istəyirəm. Birincisi, hər hansı bir şəxs istehsal etdiyi malı əgər mənfəət xarakterli istehsal edirsə, təbii ki, bu belədir. Mənfəət xarakterli istehsal edirsə, o insan hər nə qədər öhdəçilik götürsə də belə deyək dövlət qurumları qarşısında, bir o qədər də o şeylərin hamısını yazmaqla, yazmaq məcburiyyətində deyil. Bunu hörmətli bizim operatorumuza da duyurum, bilmiş olsun. Müxtəlif ərzaqlar var ki və yaxud da müxtəlif bişintilər var ki, onlara məsələn radiasiya verilir, amma onlar qətiyyən deyilmiş. Yəni bunları bilmiş olaq. Yəni insanlara verilən ömrünüz atmaq üçün, bakteriyaları məhv etmək üçün insana verilən rengin şüalısından qat-qat çoxdur da biz onu yeyirik. Və heç bir insan deyə bilməz ki, o bizə təzəsini və təbiisini yeyək. Şübhəsiz, şübhəsiz. Və belə bir söz var. Əsas ərzaqların sonunda vergül varsa, o məhsulları almayın qətiyyən. Və belə bir söz var. Deyirlər ki, gənclik ona görə xoşbəxtdir ki, onun gələcəyi var. Gəlin gəncliyimizi qoruyaq. Hər birimizin gələcəyimiz olsun. Teleməkənin kefət mətbəx verilişi olanış olsun. Verilişi saatlarınız 14:30 göstərəndə bazar ertəsi gün sizinlə birlikdə olacaq. Bütün bədbəxtliklərə inad. Gülümsün, görüşərik, qismət olsun.